çoxdan çağızımız idi ki, Gəncədə nəhayət futbol qayıtdı öz məkanımıza. Nefsi güclüdür kəpəzə baxanda, amma yaxşı olar inşallah. Düzdür, birinci dəfədir Gəncə səfərinə gələn. İnşallah uğurlu olacaq Allah köməkliyinə. Bugün xoş təəssüratla yəni gəlmişəm. Qələbə ilə də qayıtmaq niyyətindəyik və qayıdacağıq da. Bugün təbii ki, qələbə gözləyirəm hər zaman ki. Mən hər zaman bütün ev oyunlarında, səfər oyunlarında qələbə ilə ayrılmağı arzu edirəm.